Salam. Min keçir Dövlət Universitetinin İqtisadiyyat Kafedrasının müəllimi Ələsgər Musayev. Bu gün Bank işi fənnin üzrə növbəti mövzumuz Bankların investisiya əməliyyatları adlanır. Mövzu plan üzrə aşağıdakılardan ibarətdir. 1. Qiymətli kağız anlaşışı və onun məzmunu. 2. Bankların qiymətli kağızlarla əməliyyatları 3. qiymətli kağızlar bazarı və onun iştirakçıları 4. fond birjası 5. draft əməliyyatları Bazar iqtisadiyyatının əsas atributlarından biri də qiymətli kağızlardır. Bazar iqtisadiyyatı inkişaf etdikcə qiymətli kağızların dövrüyyəsi və iqtisadiyyatdakı rolu da genişlənir. Azərbaycan Respublikasının Mülki Məcəlləsində qiymətli kağız anlayışı aşağıdakı kimi demək ifadə olunmuşdur. Qiymətli kağız müəyyəlləşdirilmiş formaya riayət olunmaqla hər hansı hüququ təsdiqlənən elə bir sənəddir ki, həmin hüquq bu sənəd olmadan Nə həyata keçirilə bilər, nə də başqa şəxsə verilə bilər. Qəymətli kağız başqasına verildikdə onun təsdiqlədiyi bütün hüquqlar da ona keçir. Ümumiyyətlə qəymətli kağızlar sahibinin əmlak və qeyri əmlak hüquqlarını və bu hüquqların verilməsi imkanını müəyyən edilmiş formaya və məcburiyyət rekvizitlərə riayət etməklə təsdiqləyən sənədlərdir. Qiymətli kağızlar dedikdə əsasən səhmlər, istiqrazlar, sertifikatlar, veksellər, çeklər və s. deməli qiymətli kağızlar başa düşülür. Belə ki, əsasən səhmlər, daşınmaz əmlakı, istiqrazlar, dövlət qiymətli kağızlarını, depozit və əmanət sertifikatları, borc münasibətlərini Vekserlər çeklər isə malların hərəkətini əks etdirir. Qiymətli kağızlar müxtəlif resurslara əsaslanaraq dövriyəyə buraxılır. Və əsasən, ə, demək onların onun ə, ümumi keyfiyyəti aşağıdakılardan ibarətdir. 1. Hər şeydən əvvəl qiymətli kağızlar mülkiyyət tutulu formasında əmlak hüququnu təsdiq edən sənəd kimi çıxış edir. 2. qiymətli kağızlar vəsaitləri investisiyalaşmanı təsdiq edən sənəd kimi çıxış edir. Qiymətli kağızlar real aktivlərə tələbləri əks edə, etdirən sənəddir. Qiymətli kağızların İqtisadi mahiyyəti onların gəlir gətirməsindədir. Məs bu amil e, deməli sahibinin kapitalını formalaşdırır. Qiymətli kağızlarla əməliyyat prosesində onların mövcudluq müddəti, mənsubiyyəti, buraxıldığı məkan və s. nəzərə alınmalıdır. İqtisadi istesahat sistemində qiymətli kağızlar müxtəlif funksiyaları yerinə yetirirlər. Onlar əsasən nizamlandırma funksiyasını, sonra qiymətli demək kağızlar pul ə, demək investorların pul vəsaitlərinin səfərbər edilməsi funksiyasını, hətta informasiya funksiyasını deməli daşıyır. Birincisi onlar nizamlandırma funksiyası rolunu oynayırlar. Belə ki, e, qiymətli kağız dəyər qanunun tələbinə və müxtəlif istehsal sahələrindəki mənfəət norması dinamikasına uyğun olaraq, deməli, kapitalın bir sahədən digər sahəyə və yaxud əksinə axınını təmin edir. İkincisi, qiymətli kağızlar e, investorların pul vəsaitlərinin səfərber edilməsi aləti kimi çıxış edir. İnkişaf etmiş ölkələrdə sərbəst kapitalın əhəmiyyətli hissəsi bilavasitə qiymətli kağızların alışına yönəldilir. Qiymətli kağızlar eyni zamanda informasiya funksiyasını yerinə yetirirlər. Belə ki, onlar bu funksiyanı yerinə yetirməklə iqtisadiyyatın vəziyyətindən xəbər verirlər. Bu və ya digər qiymətli kağızların birja kurslarının stabil olaraq aşağı düşməsi, eləcə də sadəcə kursların aşağı düşməsi iqtisadi şəraitin pisləşməsi əlaməti kimi, əksinə kursların sabitliyi və yaxud onu, və yaxud onun əkil deməli yüksəlməsi bir qayda olaraq ölkənin normal iqtisadi vəziyyəti kimi qiymətləndirilir. Qiymətli kağızlar vasitəsilə makro və mikro səviyyədə iqtisadiyyat və ictimai proseslər üzərində nəzarət təmin edilir. Qiymətli kağızlarla aktiv əməliyyatlar bank vəsaitlərinin qiymətli kağızlara yerləşdirilməsidir. Qiymətli kağızlarla əməliyyatlar, deməli, bankın aktiv əməliyyatlarına aid olunur və Bankın qiymətli kağızlar üzrə aktiv əməliyyatlarının ə, əsasən aşağıdakı növlərini qeyd etmək olar. 1. Kurs mənfəətinin, ə, yəni məzənnə ə, mənfəətinin, yəni ə, kurs alışı ilə kurs satışı arasında əldə edilməsi məqsədi ilə qiymətli kağızların yenidən satının satın alınması üçün alınmasına ə versayt qoyuluşu. 2 e, faiz və dividentlər şəklində gəlir əldə etmək, məhsanın idarə olunmasında iştirak etmək, e, deməli məqsədi ilə qiymətli kağızların alınmasıdır. Belə kağızlar bank portfelində uzun müddət e, deməli saxlanılır və bank investisiyası adını daşıyır. 3-cü uçot əməliyyatları. Deməli, qiymətə 3-cü növü kimi uçot əməliyyatlarını göstərmək olar. Bu əməliyyatlar daha çox veksiyalarla bağlı olan əməliyyatlardır. Vektor uçotu dedikdə, deməli bu veksiyenin bank tərəfindən alınması başa düşülür. Yəni veksiya saxlaya, deməli veksiya ilə alaraq bank veksiya üzrə onun müddəti qurtarana və pul vəsaitini almaq hüququnu deməli əldə edir. Bundan bank ucot faizi və yaxud diskont əldə edir və bu əməliyyatın da mahiyyəti əsasən ondan ibarətdir ki, bank ucot faizi əldə edir, veksel saxlayan isə deməli müddət qurtarmamısından qurtarmamışdan əvvəl pulunu əldə edir. 4-cü növü kimi qiymətli kağızların girov ilə kreditlərin verilməsi verilməsidir. 5. Repro tipi əməliyyatlar üzrə əldə edilmiş qiymətli kağızlara vəsait qoyuluşu. Bank deməli qiymətli kağızların alışını onların yenidən satışı şərti ilə həyata keçirir. Qiymətli kağızlarla repo və əks repo əməliyyatları dedikdə, e, deməli bu əsasən bu əməliyyatlar, istə repo, istərsə istər, də istər, istər, əks repo əməliyyatları pul siyasəti çərçivəsində e, deməli qoyulmuş hədəflərə nail olmaq, qiymətli kağızlar bazarının və bank sisteminin likvidliyini tənzimləmək məqsədi ilə mərkəzi bank tərəfindən istifadə edilən vasitələrdən biridir. Repo əməliyyatı bu mərkəzi bank tərəfindən Qimətli kağızların müvəkkil banka satışması, satılışı, daha doğrusu repo-nun açılışı, açılması və eyni zamanda müvəkkil bank tərəfindən həmin qiymətli kağızları mərkəzi banka satmaq, mərkəzi bankın isə onları müvəkkil bankdan geri satın almaq öhdəliyini deməli rəsmiləşdirən maliyyə əməliyyatıdır. Əks repo əməliyyatı isə müvəkkil Bank tərəfindən qiymətli kağızların e, mərkəzi banka satışı e, və eyni zamanda mərkəzi bank tərəfindən həmin qiymətli kağızları vəkil banka satmaq, vəkil bankın isə onları mərkəzi bankdan geri almaq öhdəliyini rəsmiləşdirən maliyyə əməliyyatlarıdır. Əməliyyatdır. Bankların ümumiyyətlə qiymətli kağızlarla əməliyyatları bir neçə, deməli, mərhələdən ibarətdir. Bunlar əsasən, eee, birinci mərhələsi təhlil və qərarın qəbul edilməsi mərhələsidir ki, hansı ki, deməli, burada əməliyyatların iqtisadi məqsədə uyğunluğunun və onların həyata keçirilməsinin optimal yolunun seçilməsi, deməli, başa düşülür. İkinci texniki cəhətdən, deməli, həyata keçirilməsi Belə ki, yəni müqavilələrin bağlanması, ödənişlərin aparılması və vəsait və s. kimi əməliyyatlar nəzərdə tutulur. Nahit 3-cü mərhələsi kimi mühasibat uçotu və idarəetmə əməliyyatlarının uçotunun aparılması və tənzimlənməsi. Qiymətli kağızlar bazarı. Qiymətli kağızlar bazarı dedikdə bu qiymətli kağızların emissiyası, buraxılışı, tədavülü, ödənilməsi, sahibliyi, saxlanılması, onlarla əqdlərin bağlanması və digər əməliyyatların aparılması üzrə subyektlər arasında olan hüquqi və iqtisadi münasibətlərin məcmusudur. Qiymətli kağızlar bazarının effektiv fəaliyyət göstərməsi və öz funksiyalarını yerinə yetirməsi üçün qiymətli kağızlar bazarının infrastrukturunun yaradılması fond bazarında bu və ya digər fəaliyyət sahəsində iştirak edən ixtisaslaşmış təşkilatların olması zəruridir. Qiymətli kağızlar bazarının iştirakçıları dedikdə bunlar əsasən, deməli, dövlət, səhmdar cəmiyyətləri, qiymətli kağızlar bazarının peşəkar iştirakçıları, müxtəlif investisiya deməli təşisatlar, kommersiya bankları, fond mərkəzləri, digər təsərrüfat subyektləri həmçinin adi vətəndaşlar, e, deməli e, təş e, tə, e, vətəndaşları təşkil edir. Məs bu e, qiymətli kağızlar bazarının iştirakçıları arasında e, iqtisadi münasibətlərin yaranmasında bazarın infrastrukturu deməli önəmli rol oynayır. Qiymətli kağızların infrastrukturu dedikdə bu bazarda fəaliyyət göstərən peşəkar, deməli, iştirakçılar, yəni investorlar, ticari də aparmaq üçün nəzərdə tutulan elektron sistemlər, ödəniş sistemləri, vəsait başa düşülür. Qiymətli kağızlar bazarının peşəkar iştirakçıları, deməli, bazar infrastrukturunun əsasını təşkil edir. Peşəkar iştirakçılar investorların bazara çıxışını təmin etməklə yanaşı, ticarətin təşkilini, ödənişlərin keçirilməsini, mülkiyyət hüququnun ötürülməsinin qeydiyyatını həyata keçirirlər. Qiymətli kağızlar bazarının əsas peşəkar iştirakçıları əsasən, deməli, aşağıdakılardır. Bunlar broker fəaliyyətidir, dillə fəaliyyətidir və bir də investisiya fondlarının idarə olunması deməli o olunması başa düşülür. Broker fəaliyyəti bu deməli broker qiymətli kağızlar bazarının peşəkar iştirakçısı olub. Deməli onun əsas vəzifəsi qiymətli kağızlarla alqı-satqı əməliyyatlarını həyata keçirmək istəyən müştərilər üçün qarşı tərəfin, daduz qarşı tərəflərin təmin olunmasında agent kimi fəaliyyət göstərməkdən ibarətdir. Broker fəaliyyəti yalnız hüquqi şəxslər tərəfindən həyata keçirilə bilər. Beləliklə broker fəaliyyəti dedikdə, deməli tapşırıq və yaxud komissiya müqaviləsi əsasında müştərinin marağına uyğun və onun hesabına qiymətli kağızlar bazarında alqı-satqı əməliyyatlarının həyata keçirilməsi başa düşülür. Müştəri qiymətli kağızları satmaq və almaq sifarişini deməli brokerə bu barədə tapşırıq verir və broker müştərinin sifarişini ticarət sisteminə daxil edərək və onun üçün qarşı tərəf taparaq həmin tapşırığı, yəni sifarişi icra edir. Broker bazarda öz hesabına əməliyyat aparmır. Broker yalnız deməli müştərinin tapşırığı əsasında müştərinin ə e, hesabına əməliyyatları həyata keçirir. Peşəkar iştirakçıların digər e, biri, deməli, fəaliyyət növü dilə fəaliyyətidir. Dilə fəaliyyəti dedikdə, bu öz adından və öz hesabından qiymətli kağızlarla ticarət edən şəxs dilər adlanır. Dilə fəaliyyəti də yalnız hüquqi şəxslər tərəfindən həyata keçirilə bilər. Onlar alış və satış qiymətləri arasındakı fərqə müvafiq olaraq gəlir götürmək ümidi ilə qiymətli kağızları alır və satır. Dillelər hər hansı başqa şəxslərin adından fəaliyyət göstərə bilməzlər. Onlar komissiyon gəlirlərindən deyil, yalnız öz hesablarına alıb-satqı əməliyyatlarından əməliyyatlar nəticəsində əldə etdikləri gəlir nəticə gəlir nəticəsində fəaliyyət göstərirlər investisiya fondlarının idarə olunması üçüncü deməli fəaliyyət bu bu, bu deməli fəaliyyət növü iştirakçıları əsasən investisiyaların deməli idarə olunması başqa şəxslər adından investisiya fondlarının deməli idarə olunması deməkdir. Belə ki, investorlar deməli fondun müddiriyyətini öz adlarından qiymətli kağızlar bazarında investisiya etmək üçün maliyyə vəsaiti ilə, yəni pul ilə təmin edir. Və beləliklə investisiya müdiriyyətinə qiymətli kağızlar bazarında investisiya yatırmaq və investisiya gözləyən pulu idarə etmək səlahiyyəti verilir və onlarla sifarişçilərin hesabına və onlara sifarişçilərin hesabına deməli investisiyadan ödənilir. Ə, Azərbaycan Respublikasında investisiya fondlarının, deməli, əsasən iki növü mövcuddur. Bunlar, eee, açıq və qapalı investisiya fondlarıdır. Açıq, deməli, fondlar açıq tipli səhmdar cəmiyyətləri formasında yaradılır və çoxsaylı investorlara malikdir. Qapalı fondlar isə bir növ invest ə, investisiya klubu formasında yaradılır və yalnız məhdud sayda investorlar Deməli, onun fəaliyyətində iştirak edə bilərlər. Açıq investisiya fondları buraxdığı səhmləri fondun səhmlərindən geri satın almaq öhdəliyinə e, e, deməli malikdirlər. Qapalı investisiya fondları isə buraxdıqları səhmləri fondun səhmlərindən geri almaq öhdəliyinə malik deyillər. Fond birjası Deməli fond birjası dedikdə bu ə, qapalı səhmdar cəmiyyət formasında yaradılan öz üzvləri arasında qiymətli kağızlarla ticarət təşkil edən və bağlımış əqdlərin icrasını təmin edən, deməli qiymətli kağız bazarının ə, peşəkar iştirakçısıdır. Fond birjasının təşkili və fəaliyyətinə dair deməli tələblər ə, ə, əsasən aşağıdakılardan ibarətdir. 1. Bir, fond birjası qapalı tipli, cə, deməli, cəmiyyət formasında yaradılır. 2. Fond birjasının nizamnamə fondunun minimum məbləği müəyyən olunmuş həcmdə müəyyən edilir. 3. Fond birjası adi adlı səhmlərdən ibarət, digər qiymətli kağızlar quraxa bilməz. 4. Fond birjası yalnız birja üzvlər arasında ticarəti təşkil edir. Qiymətli kağızlar bazarının digər iştirakçıları birjada yalnız birja üzvlərinin vasitəsilə əməliyyatlar həyata keçirə bilərlər. Fond birjasının bir neçə ıı, funksiyası vardır. Də təsadüfən fond birja birincə funksiya yerinə yetirir. Deməli bir birja şəxsi yığımları səfərbər etməyə və onları Qiymətli kağızlarla əməliyyatlar vasitəsilə uzunmüddətli kapital qoyuluşuna çevirməyə imkan yaradır. Sonra 2. Birjada tədavil edilən qiymətli kağızların, deməli, qiymətləndirilməsi, qeydiyyatdan keçirilməsi və məzənnə bulletenlərinin tərz edilməsi funksiyasını yerinə yetirir. 3. Yenidən bölüşdürmə funksiyasıdır. Belə ki, səhmləri birjada Yüksək qiymətləndirilən müəssəsələr yeni səhmlərin buraxılışı hesabına istehsalın genişləndirilməsini maliyyələşdirmək imkanına malik olurlar. Nahət 4-cü bijə, e, deməli, nəzarətçi paketlərinin formalaşdırması yolu ilə kapitalın mərkəzləşdirilməsinin sürətlə, deməli, sürətləndirilməsində mühüm rol oynayır. Birja əmtəəsi olan qiymətli kağızlar ilə müxtəlif əməliyyatlar birja əməliyyatları adlanır. Müasir birja açıq təssadd olduğundan, burada keçirilən bütün əməliyyatlar açıq şəkildə edilir və məxfi ola bilməz. Birjanın iş vaxtının hər bir anında birjada qeydiyyatdan, demək, keçmiş e, qiymətli kağızların zarə qiymətləri haqqında məlumat əldə etmək olar. Bir sıra əməliyyatlarının və yaxud ticarətinin mühüm tərkib hissələrindən, daha doğrusu mərhələlərindən biri listingdir. Listing qiymətli kağızların fond birjasının xüsusi qiymətləndirmə siyasətinə, yəni listinə daxil edilməsidir. Listə daxil edilmiş qiymətli kağızlar deməli növbəti mərhələdə satışa buraxılır. Birja satışına buraxıldıqdan sonra qiymətli kağızların kotirovkası, yəni qiymətləndirilməsi həyata keçirilir. Birja qiymətləndirilməsi, e, kotirovkası, yəni birjanın hər iş günü ərzində birja satışları prosesində qiymətlərin müəyyən edilməsi və onların birja bulletyerlərində dərslə olunmasını bildirir. Bütün birja əməliyyatları ödəniş şərtlərinə görə kassa və müddətli əməliyyatlara bölünür. Kassa əməliyyatları əsasən investisiyaların edilməsi ilə əlaqədardır. Kassa əməliyyatlarında alını satılan qiymətli kağızdan ödənilməsi adətən əhd bağlanan günü, deməli dərhal ıı, həyata keçirilir. Iı, Əslində isə dünya təcrübəsində kassa əməliyyatları üzrə hesablanmış ən gündə edilməsi qaydası qəbul olunmuşdur. Bax mərakib bu deməli müddət 1, 2 yaxud 3 gün müəyyən olunur. Alınıb satılan qiymətli kağızlar dəsti böyük olduqda hesablaşma müddəti bu halda bir neçə gün çəkə bilər. Müddətli əməliyyatlar üzrə hesablaşmalar tərəflərin əvvəlcədən müəyyən etdiyi müddətdən sonra əqd bağlanan ana olan məzənnə ilə həyata keçirilir. Deməli, müddətli əqdlər üzrə kontratın bağlanıldığı, qiymətlərin müəyyən edildiyi, hesablaşmaların aparılacağı müddətlər əvvəlcədən dəqiq müəyyən olunur. Müddətli əqdlər üzrə hesablaşmalar ya ayın ortasında buna per medio deyilir, yaxud da ayın sonunda buna da per ultimo deməli deyilir, keçirilir. Müddətli əqdlərdən çox vaxt deməli alıq-satqı zamanı məzənnələr arasında yaranan fərq şəklində mühtəkir mənfəətin əldə edilməsinin ötrü də istifadə olunur. Müddətli əməliyyatların növləri kimi Deməli, futures və opsionlar geniş yayılmışdır. Futures əməliyyatları dedikdə, bu satıcı ilə alıcı arasında bağlanan e, gələcək müəyyən müddət ərzində əvvəlcədən qəti müəyyən edilmiş məzənnə ilə qiymətli kağızların müəyyən miqdarını müvafiq olaraq satmaq və almaq öhdəlikli standart müddətli müqavilədir. Opsiyon isə alıcıya müəyyən müddət ərzində müəyyən qiymətə əmtəənin standart miqdarını almaq hüququ, ə, satıcıya isə ə, satmaq hüququ verən əqd müqaviləsidir. Deməli, opsiyonun futures əməliyyatlarından fərqi ondan ibarətdir ki, burada ə, deməli, əmtəənin standart miqdarını almaq hüququ Ə, öhdəli almaq hüququ var. Yəni ə, alıcının ə, alıcının belə bir öhdəliyi yoxdur. Ancaq futures əməliyyatlarında gördüyümüz kimi standart müqavilə olaraq deməli alıcının əvvəlcədən almaq öhdəliyi qoyulur. Nəhayət mövzumuzun 5-ci deməli bölməsi trust əməliyyatları adlanır. Deməli, kommersiya banklarının apardığı vasitəçilik əməliyyatlarından biri də trust əməliyyatlarıdır. Trust əməliyyatları müştərinin tapşılığına əsasən əmlakın idarə olunması və digər xidmətlərin onun maraq dairəsində, onun xeyrinə kommersiya bankları və xüsusi maliyyə institutları tərəfindən aparılan əməliyyatlardır. Trust əməliyyatlarının mahiyyəti ondan ibarətdir ki, əmlak sahibi onun idarə olunması hüququnu mövcud qanunvericiliyə riayət etməklə müqavilə əsasında digərinə ya banka ya da ki xüsusi maliyyə institutuna verir. Trust əməliyyatlarının həyata keçirilməsində müştərinin müxtəlif növ əmlağı iştirak edə bilər. Trust əməliyyatlarının obyekti kimi aşağıdakı əmlak növləri iştirak edirlər. Deməli, 1. istehsal və qeyri- deməli əmlak. 2. qeyri-əmlak xarak xarakterli 2. istehsal xarakterli daşınmaz əmlak. 3. nəqliyyat və rabitə vasitələrindən ibarət olan daşınmaz əmlak. 4. əmlak hüququ. 5. pul vəsaitləri. 6. qiymətli kağızlar. Deməli, əmlakın növündən, həmçinin Mülkiyyətçinin arzusu və məqsədlərindən asılı olaraq, trust əməliyyatlarının məzmunu və həmçinin onu yerinə yetirən bankın funksiyaları dəyişir. Trust əməliyyatlarını icra edərkən banklar 2 mühüm rolda çıxış edə bilərlər. Birincisi, banklar müqavilə çərçivəsində müştərinin əmlakı üzrə müstəqil sərəncam verərək müştərinin tam hüquqlu nümayəndəsi ola bilərlər. İkincisi, Bank, banklar deməli müştərinin tapşırığına əsasən onun əmlakı ilə ciddi konkret əmanətləri icra edə bilərlər. Qeyd etməliyam ki, bazar ixraz şəraitində bu əməliyyatlar, yəni trust əmanətləri banklar üçün xüsusi maraq kəsb edir. Yəni trust əməliyyatları yerin yetirməklə banklar deməli gəlir əldə edirlər. Trust əməliyyatlarının aşağıdakı növləri vardır. 1. etibarlı idarə etmə, 2. agent xidmətləri. Etibarlı idarə etmə dedikdə, trust əməliyyatlarında əmlak mülkiyyətçisi ilə etibarlı idarə edən arasında yaranan, deməli münasibətlərin forması başa düşülür. Onlar arasında bağlanmış müqavilə əsasən mülkiyyət sahibi öz mülkiyyətinin idarə etmək hüququnu etibar etibarlı idarə edənə verir. Tras deməkiatlarının digər növü, xüsusiyyət qeyd etdik ki, agent xidmətləridir. Əməliyyatların bu növünün, deməli, iştirakçıları deməli aşağıdakılardır. Deməli, 1 e, prinsipal, yəni etibar edən, 2 bu e, digər bir şəxsə hər hansı bir işi icra etmək tapşırığını vəsitələhətlərini ona verən Deməli, şəxsdir. Yəni e, prinsipal dedikdə, yəni bir də tək olan prinsipiya, deməli, e, bu digər bir şəxsə hər hansı bir işi icra etmək tapşırığını və özləətini, deməli, verən şəxs başa düşülür. Agent isə bu prinsipalın e, yəni etibar edənin adından fəaliyyət göstərən və onun göstərişlərini dəqiqliklə yerinə yetirən şəxsdir. Agent xidmətləri əməliyyatlarında əmlak üzərində mülkiyyət hüququ prinsipyalda qalır. Agent yalnız vəkil edilmiş, inamlı şəxsin funksiyalarını yerinə yetirir. Həm fiziki, həm də hüquqi şəxslər üçün deməli agent xidmətləri icra edərkən həm fiziki, həm də hüquqi şəxslər üçün əməliyyatlar yerinə yetirilir. Bu əmə bu zaman aşağıdakı əməliyyatlar icra olunur. Qiymətli kağızlar bazarında əməliyyatlar, pul və digər qiymətlərin saxlanması və verilməsi, etibarnamələrin, vəsiyyətnamələrin, digər hüquqi və notar sənədlərinin rəsmiləşdirilməsi. Bu əməliyyatlardan əlavə fiziki şəxslər üçün səhm və istiqrazlar üzrə gəlirin alınması, Hüquq şəxslər üçün isə depozit xidmətləri yerinə yetirilir. Ümumiyyətlə, deməli, qiymətli kağızlar bazarında deməli əməliyyatlar barədə mövzumuzun deməli o əvvəli hissəsində məlumat verdik. Təkrar təkrarçıla tək yol vermək üçün burada deməli ə mövzumuzu yekunlaşdırmaq istəyirdim. Sağ olun.